Şəmkirdə 692 bal toplayan məzun müəllimlik peşəsini seçib. Rayonun Düyərli kənd bir saylı məktəbinin məzunu Təranə Ağıyeva yüksək bal toplamasına baxmayaraq Bakı Dövlət Universitetinin riyaziyyat müəllimliyi ixtisasını seçib. 692 bal toplamışım ve Bakı Dövlət Universitetinin riyaziyyat müəllimliyi ixtisasını seçmişim. Dövlətimizin bugün müəllimlere göstərdiyi diqqətə görə, qayğıya görə mən də bəs bir müəllim adını almaq üçün, yəni hörmət bəsənə müəllim adını almaq üçün bu ixtisası seçmişim. Şəmkir rayon təhsil şöbəsinin metod kabinet müdürü Firdovs Aslanov bilir ki, ümumiyyətlə ötən tədris ili rayon təhsili üçün uğurlu il olub. Hər il olduğu kimi ötən tədris ildə Şəmkir rayon təhsil şöbəsinin bir sıra uğurları ilə yadda qalmışdır. Belə ki, bu tədris ilində məktəbi bitirən məzunlarımızın 600 nəfəri Respublikamızın müxtəlif ali məktəblərinə qəbul olunmuşlar. Onlardan 42 nəfəri 600-dən, 78 nəfəri 500-dən yuxarı bal toplamışdır. Qeyd edək ki, Şəmkir rayonu üzrə 42 məzun 600-dən, 78 məzun isə 500-dən yuxarı bal toplayıb. Cabir Məmmədov, Kamran Əskibaralı, Rüfət Tağıyev, Səstə və Şəmkir.